Dostum, sən tənbəl deyilsən. Sadəcə olaraq sənin beynin dolub. Deməli, etap-etap danışacağam nəyə görə sənin beynin dolub. Bizim günümüzdəki reallığımızda vəziyyət elə yaranıb ki, hamı səhər yuxudan durandan əlinə telefonu alır, Instagrama baxır, WhatsApp-a baxır, Reelslara baxır, YouTube-a baxır. Sən təsəvvür eləyə bilməzsən ki, bu sənin beynini nə qədər doldurur. Qıraqdan elə gələ bilər ki, 5 saniyəlik, 10 saniyəlik, 15 saniyəlik videolardır, amma elə deyil. Doğrudan da adamı beynini dolduran bir prosesdir. Sən videolara baxırsan, beynin yorulur. Özdə bir var eyni mövzuya baxasan, bir var məsəl üçün bir uzun müddətli bir filmə baxasan və yaxud bir verilişə baxasan, bir maraqlı bir dokumentalni bir kinoya baxasan. Amma bu, sən ona baxmırsan axı 10 saniyə, 15 saniyə ayrı-ayrı. Biri gülməkdən, biri ağlamaqdan, biri kimisə başına nəsə gəlməkdən. Bunlar hamısı beynini dəhşətli dərəcədə doldurur. Beyinə istirahət lazımdır. Bunu düzəltməyin yolu ancaq detoks. Yəni bu proqram detoksudur. Yəni Instagrama girmirsən, Facebook'a girmirsən bir neçə gün. Əvvəl adama çətin gəlir, beyin bunt edir. Beyin deyir ki, yox, mən girməm, baxmaq istəyirəm. Girəndə də adamın əhval-ruhiyyəsi dəyişir, yaxşılaşır. Amma sən bir müddət girməyəndən sonra, bir gün, 2 gün, 3 gün görürsən ki, beynində rahatçılıq yaranıb. Və bu rahatçılığı görən bir insan artıq həmin köhnə qaydaya qayıtmaq istəmir. Özünü yoxla, belə bir çətin bir şey yoxdur. Bugündən özünü yoxla. Bir dənə gir. Instagramda, Facebookda bütöv hesablarından çıxış elə. Yeri gəlsə proqramları da sil. Vacib deyil ki, ölüm itim deyil ki, yəni girməyə bilərsən. Onsuz da boşluqdan, bekarçılıqdan girirsən. Girmə. 2 gün, 3 gün sən Instagramsız, Facebooksuz, WhatsApp-a girirsən ancaq vacib yazışmalara, yəni girim statuslara da baxmırsan. YouTube-a girirsən ancaq girirsənsə, yəni uzun dəqiqəlik videolara, nəysə baxırsan. Yəni qısa-qısa orada YouTube-da da shortslar var, orada da baxmağa ehtiyac yoxdur. Belə bu minvalla bir neçə gün davam elə. Görəcəksən ki, artıq sən, məsəl üçün, fokusun da yerinə gəlib. Yəni nəsə eləmək istəyirsənsə də rahat eləyə bilirsən. Artıq səni yayındırmır. Çünki doğrudan da bir müddətdən sonra beyin boşalır, proqram elə bil ki, öz-özünü bərpa eləyir və sənin də götürmə qabiliyyətində, iş görmə qabiliyyətində, fokus bacarığında yəni çoxlu dərəcədə artır. 1-ə 10 artır, 1-ə 5 artır. Yəni bu hər insanda ayrı-ayrıdır. Yəni bunu yoxlamaq lazımdır. İnsan günümüzdəki reallıq elədir ki, bizim diqqətimizi almaq istəyirlər. Hara baxsan reklamlar, orada o, burada bu. Yəni baxırsan ki, doğrudan da insan, əgər sən öz diqqətini idarə eləməsən, öz diqqətini fokuslayıb hara lazımdır sənə baxmasan, sən orada burada gedəcəksən. Sənin diqqətin orada burada yox olacaq. Ona görə insan gərək özünü toparlasın, sən də özünü toparla. Özünü, yəni Instagramdan çıxış elə, Facebookdan çıxış elə, nə bilim, TikTokdan çıxış elə, YouTube'dan da hətta çıxış elə. Gir əvəzinə başqa şeylər elə. Götür yaz, məsəl üçün, gülərcədə fikirə gələn şeyləri yaz ki, beynini boşaldasan. Bəli, belə. Bunu elə, bundan sonra da özünü rahatçılığa tapdığını görəcəksən. Çünki bu qaçılmazdır. Çünki beyin boşalır, rahatlaşır, ondan sonra da işləri rahat görürsən. Və görəndən sonra ki, bu zirzibil, bu sosial şəbəkələrdən gələn zirzibil, mənfi məlumatlar o qədər sənin beynini doldurubmuş ki, sənin artıq beynin boşalandan sonra heç ona qayıtmaq istəməyəcəksən. Bu qədər asan bir prosesdir. Ona görə dostum, sənə uğurlar arzu edirəm. Günü sabaha saxlama, vərdişləri dəyişmək istəsən, özünü yaxşılaşdırmaq istəsənsə günü bugündən başla hərəkət elə.